Hindistanda iki üzü, dörd qolu və dörd ayağı olan körpə doğulub. Məlumata görə, yeni doğulmuş körpə başqa inkişaf etməmiş bədənlə birləşib. Valideynlər doğuşdan əvvəl həkimə müraciət etmədiyi üçün dölün anomaliyasından xəbərsiz olub. Körpənin həyatda qalma ehtimalı aşağı idi və o, 5 saatdan sonra ürək tutmasından ölüb. Nadir rast gəlinən bu patologiyaya görə mütəxəssislər dəqiq diaqnoz qoya bilməyib. Qeyd edək ki, tibbdə birləşmiş əkizlərin meydana gəlməsinin səbəbinin embrionların inkişafının pozulması və yumurtanın gec bölünməsi olduğu izah edilir. Risk qrupuna 40 yaşından yuxarı hamilə qadınlar və qohum ilə evli olanlar daxildir.